Beşeriyet mevcut olduğu dövrden ölümden sonra hayat var mı sualına cevap aktarıb. Son haber Az'ın məlumatına esasen Britaniyalı tədqiqatçılar müəyyən ediblər ki, ölümden sonra isə hələ də şuurda qalır. Kivdə kliniki ölüm keçirən, komada qalan insanların danışdıqları barədə kifayət qədər məlumat var. Elm bunu hallüsinasiya adlandırır. Southampton Universitetinin tədqiqatçıları müəyyən ediblər ki, ürək dayandıqdan sonra da insanın şuuru işlək vəziyyətdə olur. Alimlərdən ibarət komanda 4 il ərzində kliniki ölüm keçirən və ya komada olan insanları danışdırıb. Müxtəlif ölkələrin 15 tibb müəssisəsində 2060 belə hadisə tətbiq edilib. Siyahıda ABŞ, Avstriya və Böyük Britaniyanın da adı var. Məlum olub ki, 330 nəfərdən 140 nəfər həyata qayıdana qədər baş verənləri xatırladıqlarını bildiriblər. Alimlər qeyd ediblər ki, kliniki ölüm yaşayan insanların 40% şuurun yerində olmasını xatırlayırlar. Tədqiqatlar göstərib ki, onların 39% nə baş verdiyini anlayıblar. Amma bu qeyri-dəqiq təsir bağışlayıb. Bu insanların 46%-dan onları kiminsə izlədiyi qorxusu olub. 9% isə ölümün yaxınlaşdığını hiss edib. 2% isə baş verənləri çox dəqiq xatırlayırlar. Bədəndən ruhun çıxmasını hiss ediblər və ətrafda baş verən danışıqları eşidiblər. Tədqiqat sübut edib ki, ölümdən sonrakı ilk 3 dəqiqədə şuur yerində olur.